Azərbaycan dövlətinin öz gücü hesabına həyata keçirdiyi nəhəng bərpa və yenidən qurma prosesi keyfiyyətli, sürətli, eləcə də böyük qayıdış konsepsiyasının bütün standartlarına uyğun olaraq davam etdirilir. Ümumi sahəsi 2,6 hektara yaxın olan yaşayış məhəlləsinin yerləşdiyi ərazi çay və dağ mənzərəsi ilə əhatə olunur. Bu məhəllədə 3-4 mərtəbəli binalar olacaq və 156 mənzilin tikintisi nəzərdə tutulur. Məhəllədəki binaların inşasında modern memarlıq yanaşmalarından və milli naxış elementlərindən istifadə olunacaq. Burada idman meydançalarının, istirahət güşələrinin, velosiped dayanacaqlarının və digər zəruri infrastruktur obyektlərinin yaradılması, geniş yaşıllıq zolaqlarının salınması nəzərdə tutulur. Təməli qoyulan 600 şagird yerli tam orta məktəbin ərazisi Qubadlı şəhəri Dondarlı kəndi ilə ona bitişik açıq kənd arasında keçiddə əhəmiyyətli mövqedə yerləşir. Təhsil ocağı bir neçə qanaddan ibarətdir ki, onlar məktəb həyətinin ətrafında kiçik bir kənd təşkil edir. Məktəb binası modul sinif otaqlarından istifadə etməklə layihələndirilib. Təbii işıqla yaxşı işıqlandırılmış daxili məkanlar binanın enerji tələbatını azaldır. Binanın strukturu uyğunlaşan sistemdir və şəhərin böyüməsinə uyğun olaraq şagird sayı artdıqca genişləndirilə bilər. Eyni zamanda bina bərpa olunan enerji mənbələrindən istifadə imkanına malikdir. Məktəb ərazisindəki idman qurğuları və oyun meydançaları kimi açıq sahələr axşamlar və həftə sonları ictimai tərəfindən istifadə edilə bilər. Xəstəxana binası 4,5 hektar ərazidə inşa ediləcək. Xəstəxana inzibati binadan, stasionar və ambulator xidmətlərdən ibarət olacaq. Tibb ocağı həmçinin kompüter tomografiya, magnet rezonans tomografiya və angiografiya cihazları ilə təchiz ediləcək. Burada rayon sakinlərinə yüksək səviyyədə tibbi xidmət göstərmək üçün hər cür şərait yaradılacaq. Beləliklə, öz doğma yurdlarına qayıdacaq rayon sakinləri bu tibb ocağının istifadəyə verilməsi ilə hər tərəfli tibbi xidmətlə əhatə olunacaqlar.